Bakıda qadın qonaq getdiyi Pakistan vətəndaşının 3000 dollarını oğurlayıb. Hadisə paytaxtın Nəsimi rayonu Həcir Aslanov küçəsi ev 85 ünvanında baş verib. Belə ki, bir neçə gün əvvəl Pakistan vətəndaşı turist kimi Bakıya gəlib. O, kirayədə yaşadığı mənzilə əylənmək məqsədi ilə tanımadığı qadını qonaq kimi dəvət edib. Naməlum qadın isə gecə saatlarında ona məxsus çantadan 3000 ABŞ dolları götürərək qaçıb. Daha sonra Pakistanlı turist hüquq mühafizə orqanları əməkdaşlarına müraciət edib. Faktla bağlı rəsmi rayon polis idarəsinin əməkdaşları ilkin axtarış tədbirlərinə başlayıb.